olduq biz bir zaman. Bizi qohum eyləyənə canımızda qurban. Yaşayırıq ömrümüzü şən firavan. Biz mehriban bacanaqlarıq. Yeri gəlsə dostluq həm də yoldaşıq biz. Dar məqamda etibarlı sirdaşıq biz. Sanki hamı sanır doğma əziz qardaşıq biz. Biz mehriban bacanaqlarıq. Var ol ay bacanaq. Nə yaxşı ki belə bacanağın oldu mənim. Hər bir işimizdə bir-birinə dayağıq. Bir yerdə olanda unudulur həyatın acıları, dərdi qəmi. Birdir gördüyümüz hər işimiz, söhbətimiz, hər sözümüz. Mehriban bacanaqlarıq. Alo. Salam aleyküm. 343-81-09. Bağışlayın. Alo. Arif, sen sənədləri götür gəl mənim iş yerimə. Arif deyil. 343-81-09. Hə, qardaş, bağışla, yenə səhv düşmüşəm. Üzr istəyirəm qadana, bağışla. Alo. Qardaş, sən canım bağışla, yenə səhv düşmüşəm. Sizdə narahat eləyirəm, mən üzr istəyirəm dönədənə. Yəni, mən özümə üzr istəyirəm qadana. Bağışlayın. Tali, Hacı. 3-cü dəfə də zəng eləyib səhv düşürsən, yığma da. Hə, səhv düşmürəm. Fərman müəllimdir, banki müdürdür. Özüm belirləyirəm ki, əlaqə yaransın, münasibət yaradıram da, tanışlar olsun. Gəlsin. Alo. Qardaş. Çox üzr istəyirəm, yerə səhv düşdüm. Sən bir şeyə bax ha, qismətə bax ha. Deməli, bir dostumu qardaşımı axtarıram, az qala sizdən dost qardaş oynam. Hacan? Yox, elə bir Arif müəllim var. Uzun müddət böyük vəzifələrdə, yüksək vəzifələrdə işləyib. İndi onu gətirəm öz yanıma, 50 çörə verim, işləsin də yanımda işləyib. Üzr istəyirəm, adınız nədir? Fərman? Fərman müəllim? Laf yaxşı. Adaşıq. Mən Talih. Talihim Fərman da. Yox, mən kiçik bir şirkətdə, bəli, şirkətdir, adi bir şey. İngiltərədə, Amerikada, Azərbaycanda, dünyanın bütün ölkələrində filialı olan kiçik bir şirkət. Yəni, beynəlxalq bir şirkətdir. Vsiomirni, World. Bəli. Yəni, belə, kiçik bir şey, 200-300 min işçisi var. Mən, qara fəhlə. Bəs siz harada işləyirsiniz, Fərman müəllim? İş yoxsa gəlin yanımda bir şeydən. Baş müdürüsünüz? Laf yaxşı. Və bunu bayaqdan deyərdiniz, gəlib sizin banka 1-2 milyon pul qoyardın da, xeyir başqasına verməlisiniz. Ne eləmək olar? Qismətlər artıq nə yiyəcək? Daşını öldürmə də, daşını. Bəli. Sağ ol. Nobel müəllim, siz orada öskürürsünüz, amma mənim orada daha vacib işlərim var. Cani, Fərman, sən inanmayacaksın. Mən öz doğma qardaşlar üçün səni çox istədim. Qada qalar. Deyənə bəlkə bir gün elə yığılışaq bir kağaflayaq. Mənim duşka kağafını yaman yiyirəm. Ala pendirini ye. Ay sağ ol.
Qadan alaram. Qarşılıqlıdır. Ümumiyyətlə. Ümumiyyətlə. Əlbəttə. Canım da qurban deyilsən. Sən elə bir insansan ki, mən telefonda istələdim də mən kiminlə qarşılaşıyorum. Sən qadan alaram. Fərman. Qardaşım sən, əlim aşağıdır. Mənə bir 250 manat köməklik eləyə bilərsən. Nəyə girirsən? Zaravat eləmirəm, vəziyyət aşağıdır. Hə, yaman pis, dirənmişəm, qadan ağam. Hə, qardaş deyilik mi? Harada? 20 dəqiqə oradayım, görün, benzina pul tapım maşına, benzin olub, gələm götürəm. Öpür qardaşım. Şahı söhbəti yaddan çıxmaz. Oldu qadan ağam, oldu. Qadan ağama Fərman. Sabah olsun xeyr. Ay bala, sən niyə hər dəfə qisməti döyürsən, hə? Niyə belə eləyirsən? Kişi xeylağı da axı. Mama, bəsdir sən Allah. Sən elə qisməti yaxşı tanımırsan. Ay bala, belə eləmək olmaz, axı, qurban olum sənə. Mama, bəsdir. Ay, bəsdir. Ay, mən də özüm deyəm, məcbur edim. Bir-birinizi öldürün. Nasıl sabah bir şey olacaq? Vəfa, salam. Deyil, salam. Vəfa, salam. Bax, ver buna, ver. Vəfa, salam. Vəfa, salam. Salam da, salam qismət, salam. Ay bala, sakit oturub da. Niyə güclə özünü döydürürsən? Ay! Ceyran xala, yəni dedim, mehribançılıq yaradım da, mehribançılıq olsun. Vəfa. Salam. Salam verir də. Gəldim ama. Sonra beni kılıçsız ki niye dövürse onu? Zəhər elədi, yediyimiz zəhər elədi. Ye. Elə deyim görürsünüz. Durun buradan, şala, durun gedin qadan. Durun gedin oynayasın. Gel. Bazana. Əlimdə mənə pul lazım. Bir dənə sıxımsızmışam. Burası da bir dənə zakat al edirsən, dərsən fındığı oradan götür. Sıxıma baxmadın, ne qadına? Qonaq ol. Keyfini yaxşı vaxtda düşdüm. Sıxım bir də şeylərin birazın bir qonaqlıqda qadınlar. Nənəm gəldi. Nə gəldi? Nənəm. Vay, qadınam, həftə 8 man 9 xoş gəlsən, ay baba. Ay sən qurban olun. Niyə belə soruşursan? Abala, ay gəlin, sənə qurban olum. O sumkaları apar qoy bir tərəfə, it bata düşməsin. Ay mama, bu sumkalar bəs niyə boşdur ki? Az özüm boş getdim dana. Yedim, anası ölmüş talih gedəndə biraz ma paydan pürüşdən qoyar. Bir də raskoda düşməsin dana. Bir də sumkalmayasınız. Nə tərsən ay Ceyran? Xala. Yaxşıyam. Sağ olay, bəsdir. Ana. Az kar var elə. Bala, bunu bilməllim gözümə dəymir axı. Yox, sonunda başı yedin az. Otağındadır. Eşidib ki, sən gəlmirsən, bəzənib gəlir. Ay mama, Ay can. nə yaxşı xoş gəlsən qadın alım. Belə xoş gününə gəlmişəm. Qadan alım, bilirsən nəyə gəlmişəm? Belə eşitdiyimə görə eşitməmsən. Gəlmişəm belə meyxana yarışmasına qatılam. Hə. Nədir? Başa düşməm, sən bu yaşda meyxana yarışması qatılacaq? Niyə qatılmıram, Yaşın nə fərqi var ki? Hamı qatılır, mən də qatılıram. Özün bilirsən ki, mənim qəşəng təbim gəlir. Təbim gəldi, dana deyirəm.
Dünyasında ola bilməz. Sən nədən dalayım ama? Niyə? Cəmat mən cəmdəyimə tüpürədi. Buyur. Fərmanın canı mümkündür. Fərman kimdə? 340-80 oldu. Hələ dostum da fərmandan haifdir. Fərmandan haif. Ay, dədən olan yerdə fərman kimdir? Bu atanın nəsiyyətidir, mənə etdiyi vəsiyyətidir. O ölübdü, mən ölmədim, nə danışdı, mən dinmədim, nə dediyini heç bilmədim, çox danışmaq xəsiyyətidir. Bu onun son nəsiyyətidir. Çox sağ olun, çox var olun, çox sağ olun. Necə dedim? Sən nə artıq qaymama? Nə danışırım? Cəmat mənə deyir. Deməzdən yaxşı oğlanın anası niyə meyxana deyir. Adamın cəmdəyinə tüpürəlləri. Ola bilməz. Çerez moyturu. Ne çerez moyturu? Dedim olmayacaq. Ay ne? Ağlın olsun. Burada 20.000 söhbəti var. Vay. 20.000. İstedadının da qabağını almaq istəmirəm. Boğma mənim istedadımı. Avazını da xoşmayalı təmiz şey. 20.000. Manatla da dollarla. Ay, manatla ne? Dollar ne? Sedana. Dadam da ruhu gəldi gözüm qabağında. Əxliyamıram da kişinin vəsiyyətdə əxliyamıram. Əxlama. Gör nə eləyirsən? Nə deyirsən indi? Mən də... Fikirləş. Qulaq, bir də. Bu, de gəlsin yoxsa sözüm var. Ay, bu təzəsidir. Sözüm varsa de gəlsin. Bax, belə. Sənin qadın. Özün bilirsən, mən də deyəcəm. Bir dənə söz deyim. Hay canım. Avaz salmışıq, sənin bir düzəməl avazın da yoxdur. Bu sən nəyinə meyxana deyəcəm, bir istedadın da yoxdur. Ay, indi hər şey SMS-ləndir, bilmirsən? Futbolda SMS-lə olsaydı Azərbaycan dünya çempionu olardı. Dur anası meyxana deyən. Dur gedə işə, keçirik, dur. Zığın daşqına fikir ver, Nə var onu deyirəm də. Bu niyə sıxırıq? Cirmirə. Kamran. Al oğul. Sənin ayaqqabıları mənim əlimə oldu, ayağım olmadı. Bura tapanca. Ata, sən nə almışdın? Mən almışdım. Hə. Yəqin piyano olmuşam. Ev yox, mən maşına vurmağa benzin yoxdur. Aparıb qaytaram tapancanı. Salam Bəsti xanım. Salam. Ay Nobel müəllim. Necəsiz? Yaxşıyam. Siz necəsiz? Bayaq siz pləkanları qalxırdınız, mən də ardınızca qalxırdım. Yaman cavanlaşmışsa. Mən onsuz da cavanam, amma sizi görəndə inanırsınız Nobel müəllim. Mən düz 10 yaş cavanlaşıram. Mən də Nobeli görəndə 15 yaş cavanlaşıram. Malletkaların əlində qalmışam. Duxun çatır sözümü dilənməm üçün. Mən də deyim, bir dənə qəşəng sən üçün. Cavab ver, qardaş, cavab ver. Nə deyə bayaqdan beynimi xala verirsən? Daha meyxana yarışması var, ora hazırlaşıram. Mən meyxana zad bilmirəm. Görsən hesab edirəm burada, sən də baş beynimi xala eləmisən burada. Bayaq nə deyirdin? Nə məsələdir? Hə, dayı. Bir söz deyəcəm, sənə çıxdı yadımdan. Hə, düşdü yadıma, yenə çıxdı yadımdan. Niyə işə geçir? Niyə belə? Qaçma, gəl otur burada. Niyə belə etsən ki, niyə məni əsəbləşdirir sözümdən çıxarsın? Nə vaxta qədər mən söz deməliyəm, ha? Nə vaxta qədər mən sizə bu sözləri deməliyəm? Xansuvar müəllim, yuxarıdan gəliblər. Kim? İsmail müəllim. Vergilərdən? Yox, yuxarıdakı qonşudur. Deyir ki, Xansuvar müəllimə denən ki, biraz yavaş hörürləsin. Evdə uşaq yatıb. Niyə mən
Buyurun sesimi sizə qaldırın. Nə vaxta qədər mən sizə son Tapa bilmirəm. Yaxşı, bunlar mən çox sağ olun, çox sağ olun. Kövrədirsən. Bunlar hamısını başa düşdüm. Bu əriniz nədən öldü? Bax mənə Allergiyadan. Oy. Allergiyadan. Nəyə qarşıdır bunların? Bilirsiniz, bu kişinin şaftalıya qarşı allergiyası var. Elə allergiyadan da öldü. Hə də, allergiyadan öldü. Bilirsiniz, yolda deməli dayanıb yolun qırağında şaftalı yeyirmiş. Elə. Birdən bir belə kamaz gəlib kişini vurub, yıxıb yolun ortasına. Elə allergiyadan da rəhmətə getdi. Gözəl. Xəlqə həqqin sirrini hərdən qılar izharsız. Bu nə sirdir, kim olur, hər ləhsə yoxdan varsız. Artıran söz qədrini sidqi ilə qədrin artırar. Kim nə miqdar olsa, əhlin eylər ol miqdarsız. Arzu, sən nə edirsən? Gözəl deyirəm. Nədə? Qaynanası meyxana deyənə də gəlini görüb qəzəldisin. Yenə türmə, yenə qazamaz. Ay bırak, ay bırak. Yaxşıdır əradə həyat. Ay bırak, ay bırak. Yenə türmə, yenə qazamaz. Ay bırak, ay bırak. Yaxşıdır əradə həyat. Ay bırak, ay bırak, ay bırak, ay bırak. Sən nə ləyəqətsiz adamsan? Fərman, mən sana qardaş demişəm. İlk gündən də demişəm ki, oğlumun sünnətinin şeyində tamadasdasan. Yox, bir dəqiqə qulaq at. Sana kim deyibdirsə, bir dəqiqə qulaq at. Səhv deyibdilər. Mən ayrı talihəm. O talih fırıllaqçı, maşenik şeydir. Anası da meyxana deyən öz aramızda qadın. Yəni baş tutalım. Yəni tamam ayrı-ayrı adamlar, qardaş. Mənim özüm şirkət gəlsiyəm. Mən bu dəqiqə zavodum var. Mən bu dəqiqə 50 min nəfər işçim var. Kabinetimdə 20 nəfər İngilis var ki bu dəqiqə. Yes, yes. Windows. Word, Excel. Excuse me. I love you. Computer. Okay. Yəni sən nə qof nə edirsən? Mən burada deyirəm ki, yox sən indi mənə kəsdiyiniz duz sürətdən ayıqdır. Kəsməmişəm. Allah kozu kəsər, tənə fərqi var. Hunduşka kebabını əxlamaq, özün bilirsən ki, nə... İndi Allah kozu biz də hunduşka kebabı yiyəcəyik. Sən elə anadan ham olan ki, hunduşka kebabından alınır. Bir dəqiq, sən cəhliyyət fırlayırsan burada. Hörülləm orada deyirəm. Deyirəm, mən ayrı taliyəm, mənim özümün şəxsiyyətim var. Mən bu dəqiq taxtım qalüstük 800 manat, sən nə qof nə? Başımı xara... Bank müdürüsən, ağzını danışıqını bil, məni hövsələdən çıxar. Hara getdin çıxdın? Həmin taliyəm. Həminim. Yaxşı eləyir, səsi var meyxana deyir, heç kim ağrıtmır. Ana mən də özümür. Deyirəm, oynamıram, ay qardaş, mən də sənin pulun qazanım da. Pul var, vermədim, ay qardaş. Ayıb olar. Bir dəqiqə dayan görüm, gözlə görüm, bir dəqiqə, gözlə, səhv vuracam. Belə olmur da. Xansar müəllim, mənim sana nə qədər borcum var? 700 manat. Sana nə qədər borcum var? 300 manat. Qismət, sana nə qədər borcum var? 4500. 4500. 65. Mənə də 25 manat borcum var. Sana da borcum var? Vadar oldum! Ne olub, nə məsələ? 5 manat pul lazımdır. Peki problem pulda tutaq. Həll edirik. Gözüm düşən ya. Bu 200 manat məndə. Tez qismət, tez. Səbirli olsun. 125 manatdır mı? Al 120. 125 manat. Şurada pul deyil problem, həll elədik də bunu. Bir də belə şey eləmə, ay Talih. Yaş Talih, sən niyə pula görə eləyirsən, ay cici? Vadar olmuş. Sən tez ver buna, tez elə. Talih, deməli. Bax, 525 manat pul yığdım. Hala bu 500'ü sənin. 25 manat da sənin mənə borcum vardı, onu buradan götürdüm, şöt elədim. 500 sənin 25 manat.
Qazanam, tapancanı gizlə, tapancanı gizlə. Sev. Ceylan xala, istəyirəm bu yaxınlarda o balaca qızı ərə verim. Az böyük dura-dura balacanı niyə ərə verirsən? Az böyük qələt eləyib, bir dəfə ərdə olub bəhsidir. İndi balacanın növbətidir. Sən də söz danışdın elə. Ay Vəfa, axşam qismət yaman piyan idi. Harda içmişdik o elə? Az içiyanda. Axşam evdə çay içirdi şokoladla. Sən demə şokoladda konyaklıymış. Ondan piyan olmuşdu. Səhərə kimi inarsa döyü-döyü atmışam onu. Bunun saçlarını yolardım, biz eləyərdim. Niyə bunun saçlarından tutub bu gəbərin ortasında sürütmə çəkərdi? Bunlar bir-birinin saçlı olsaydılar, nə baxardın? Mən qədər pul verib elə bir şeydir. Çox da ki, mənim vəziyyətim səviyyəsizdir. Olsun, əvvəlcə bunu öyrənərik ki, mənim vəziyyətim səviyyəsizdir. Oldu qardaş, baş. Esə, bundan sonra təzə reklam paketi gəlsə, heç kimdən götürməyinəm. Hamısını geri göndər o reklamları. Niyə hansı var müəllim? Elə, hər gələn şirkət 200 manat verir reklamını yerləşdirir bizim qəzetdə, sonra da 700 manat məhkəmə yolu ilə bizdən cəriməliyib geri götürür. Ay nə bilim, reklam belə səviyyəsizdir, belə reklam olmur, belə səviyyəsiz qəzet olmur. Elə bir kimisə məcbur eləmişəm. Ondan sonra gedərəm, öz başına hansısa bir reklamı eləyərəm qəzetimdə. O adam da gələr 200 manat sayar ki, eləmə qardaş, mənim səviyyəmi salın aşağı. Sənin qəzetində mənim reklamım gedməsin, yansın. Xansor müəllim, sən özün bilsən ki, mənim atam dünyasını dəyişib. Ölübdür, vəfat eləyibdir. Nə istə çox uzatmayaq, ortalıqda yoxdur, kişi tapanmırıq, necədir elə çöllərdəyik. Amma buna baxmayaraq, sən mənə həm ata olubsan, həm müdür olubsan, həm də ki, müdür kimi ata olubsan. Səndən biri ricam olacaq, səni ant verirəm ləyaqətinə. Burası da mənim oğlum Kamrana bircə kəlmə deyən ki, sənin atan ləyaqətli kişi olub, sənin atan mərd insan olub, sənin atan Ali, dəqiqə panika yaratmayın. Ali, konkret, nə qədər, neçə istəyirsən? 250 azeyin. Al, 250 azeyin. Halal? Halal. Silahı yığışdır. Yaxşı. Zibillə düşmüş. Qismətli nə məsələ? Ne oldu be buna? Belə bütün gün tabanca çəkmək istəyirsən. Nobel müəllim. Bəli. Deyirəm, niyə evlənmirsiniz? Evlənən gərək evi olsun, işi olsun, pulu olsun. Hə də evi dolandıra bilsin. İndi mən o çox qazanan arvadı hardan tapım? Aha, oho, necədir sən üçün, miya, miyo, necədir sən üçün, aha, oho, necədir sən üçün, miya, miyo, necədir sən üçün. Rəhmətlik Yediyarda yaman meyxana deyirdi. Hər toyda 5 qəzəlxanı bağlayırdı. Bir dəfə də rəhmətliyin özünü bağlamışdılar. Kim? Güclü meyxana deyən? Yox, idmançılar Yediyarın qolundan tutub bağlamışdılar palatkanın dəmirinə. O ki var üzünə gözünə çırpmışdılar. Elə o vaxtdan da meyxananı atdı. Soruşmaq ayıb olmasın, sən niyə mənim qalçukumu götürüb çay dəsmalı kimi işlədirsən? Xansör müəllim, o elə çay dəsmalı idi da. Siz onu qalstuk kimi işlədirdiniz. Alo,
Köhnə sponsordur. Göy stadiondayıq, səs-küy qaldırın. Bəli, qardaş. Qardaş, yox, indi mən ayrı yerdim, stadiondayım, səsin pis gəlir, eşitmirəm mən səni. Sonra ləqədə istəyirsən, zəyləşib söyüşərik səninlə, problem yoxdur. Bax, görürsünüz, bax, sizə görə qol da vurdular, zəng eləməyin də belə bax, oldu. Sakit. Ay qardaş, sakit. Stadionda deyilsin. Bir dəqiqə yuxarıdan İsmail müəllim düşəcək. Bu nə səs günü salmışsınız burada? Hörüldəm yine. Nə deyir? Ha, gəl 50 manat. Nə deyirsən? O 50 üstə bir 50 qoyub 100 azayın. Çıxart da ol. Vururam ha özümü, bu da gözümü vuracağım. Belə cəhənnəmə vur, qana görə vur. Hasan müəllim, bu da gözümü vurub qanımı sənin üstünə tökəcəm. Vur da vur, qanını hara tökürsən tök. Bax, deyirəm xansı var, bu da gözümü vurub qanımı üstünə fışkırdacam, eşitirsən? Vur da vur. Hayda, mən tərsimlə oynayır. Vururam, ay kişi, vururam. Sən yatırsan filqulanda, atıram ağzıma. At. Məndə də hansısa pirdelə qədər də yatdım başına rəhnət. Gəl. Prosta bir şey var, onu məsləhətləşmək istəyirəm. Mən də hansısa pirdelədə kiməsə pozisyon olmayam. Özümü otaqda vurum, bu otaqda. Qanımı tökməyə görə deyirəm, yer ləkələrini verəcək, bir də xadimətçiyə əlavə rəsxıdı görür. Hansı vəziyyətdəsən sən? Talih, harada özün vurursan, vur! Nə olur? Onda mən özümü bu otaqda vururam, qanımı fışkırdıram divara daşa, sonra da çıxıb bir restoran sodada vuracam. Buralar qıpqırmızı eləməsəm məndən alçaq adam yoxdur. Oğlum Kəmrana deyirsən ki, sənin atan ləyaqətli kişi olub, mərd olubdu, təmiz adam olubdu. Bəli, qardaş. Çox xahiş edirəm, teatra baxıram, biraz sonra zəng eləyim. Olur. Vur da, vur! Turşməzə dadır, ürəyəm bulanır biraz. Ben öz birdən toplayayım. Belə olmur, acından ölürüm. Ama 5 manat ver, dönər alım, acqarına ürək bulantısı verir. Talih, ləyaqətimi topla, özümü vur! Siyah, özümü vururam! Vur! Yaxşı. Bak. Achtung, Achtung. Talih, sen bugün bütün günü uşaq oyuncağıyla bizim başımızı alladıb bizdən pul alırsan? Parası bir dənə söz deyirəm. Mənim ləyaqətimə tüfürüm, mən bu ofisdə bir damcı istiqamlıq gördümsə, qismət dur gedəyəm ha. Sən qapı betləsən. Gedək bu komediyanın dalını evdə baxım. Sağ ol, Hansvarma. Hoş geldiniz. Gör kimlə işləyirəm. Mən ömrümdə belə məhəbbət dolu səhnələrlə olan film görməmişəm. Bəs bu nə qırğında Nobel müəllim? Oy. O oğlanla qızı da atışırlar. Talikildə harda qaldı? Sən qismətə bax, Evdən çıxanda hələ dedi ki, tez gələcəm evə. Bu oku gəlsin. Hadi, hadi. Hala bu 5 manatı. Dəfə soruşdu deyirsin ki, gördüm maşın xarab olmuş. Söz. Saati söhbəti. Hardaydınız? Maşın xarab olmuşdu, yolda qalmışdı qadınım. Şey eləmişik. Yəni, hayır. Ala bu manatı düzünü deyirəm. Hardaydınız? Maşın xarab olmuşdu, mən yolda qalmışdım. Bu da çayçıda domino oynayırdı. Çayçıda? Keç otağa. Keç otağa. Biraz gəl doğ. Buyurun. Vay. Hoş geldiniz. Ettirəm. Qardaşım zaten, buyurun. Meyxanaçı dəsti burada yaşayır. Bəli, burada yaşayır qardaş.
Hə, lazımdır. Hardadır? Nə gör lazım, nə istəyirsən ki, adam? Nətəriyyən nəyə görə lazımdır? Gedir orada burada deyir ki, mən Namik Qaraçıqlı ustadıyam, nəyəm? Hardadır? Bozar mən üstümə keçir mən tarih. Oy. Namik. Oy. Bu sənə qurban olaram. Salam aleyküm, salam. Ada nə yaxşı gəlmişsən bala. Həmişə sən gələsən. Çox sağ olun, minnətdaram. Salam aleyküm. Salam aleyküm. Üşütməm var. Xoş gəlmisiniz. Buyurun, Sağ olun, keçin çox əyləşin. sağ olun. Gəl Xoş gəlmisiniz Namik müəllim. Gəl Keçin, otur, yuxarı həmişə başda. sən Sağ gələsən. olun, minnətdaram. Necəsiz müəllimə? Çox sağ ol ay bala. Şükür Allah. Mənim anam da oradan sən müəllimən olub. Orta məktəbdə ədəbiyyat müəlliməm olub da. Ədəbiyyat dərsi demişəm dan ona. Buyur. Bəs mən şəhərdə necə? Şəhərdə deyəndə belə gəlməyin olsa 15-20 gündən bir elə buradayam. Oğlumun evidir ana bilirsən. Eşitdim ki, meyxana yarışması var. Dedim elə day keçib elə mən də qaçışım bu yarışmaya. Nə məsləhət görürsən? Xeyirli, uğurlar olsun, uğurlar. O vaxtları mənim yadımdadır ki, hər dərsin axırında siz qafelər tutardınız, meyxanlar deyərdiniz, mənim Ay yadımdadır. keçən günlərdə. Bəlkə bir deyişəsiniz. Oy, şübhə eləyir bu. Döyüşə indi müəlliməm də, amma mənim elə qafiyəni bədahətən sizdə yaxşı anlarım, bədahətən birdən tutun. Qoy deyim dana, qoy görüm mən neynədim onun. Yox, bunun vaxtı keçibdir. Təzədən deyəcəm. Bədahətən. Belə bədahətən sinə dəftər deyəcəm. Deyim mi? Ya Allah. Ay can alan can özü itdi, batdı, getdi. Birdən-birə görsənmədi, nə üçün, nədən ötürü bilmirəm. De gəlsin. Tanrı nətərsən qadın? Sağ ol, nə versin adam? Deyişəm, deyişəm. Pembe ağacını içra nihandır bedenim. İri oldukça libasım budur. Budur o semkefenim. Esya. Qəzəlxanlarla oturmuşdum dəniz qırağında. Onlar dənizə baxıb ilham alırdılar. Mən isə gəldim sənin yanına. Çünki sənin gözlərin sanki dənizdir. Sənin gözlərinə baxıb məhəbbət ilham alır Esya. Məhəbbət? Dənizi yenə akulalar bastı da. Kilkə. Murad. Yadında saxla. Unutma ki ölünü bir gün ağlayırlar. Dəlini 1000 gün ağlayırlar. Əlini çək, mən dəliyəm. Məhəbbət, narahat olma. İndi sən ağıllandırıb bir gün yedərəm. Ay dünya, gör kimlərin əlindəsin. Ay dünya. Ay can alan can özü itti battı. Ay can alan can özü itti battı. Müəlliməm mənə həyat öyrədirdi. Hər dəqiqə, hər saat öyrədirdi. Gül mənə ədəbiyyat öyrədirdi. Değişdi dövran özü itti battı. Değişdi dövran özü itti battı. Ay can alan can özü itti battı. Şairanı ürəyimi dağlasın. Mənim gəlib meydanımı yağlasın. Güya gəlmiş idi məni bağlasın. Amma qəzəlxan özü itti battı. Amma qəzəlxan özü itti battı. Sən öl sənin meyxanada. Gittim çıkırım lan. Bozar be oğlum. Hadi! Yedirsin sana da Bir dakika. Kardeş bir dakika anladım. Kimsen lan sen? Bir dakika ben danışıram indi. Kimsen lan sen? Kimsen sen? Mən meyxanadayam. Başa düşmədim. Sen buraya gelmişsen adam zat bağlıysan. Bağlayıram, ben sözlə bağlayıram da, nə edirəm ben? Oh, indi mən sənə pararam şöbəyə. Sözlə elə bağlayaram ki. 13 ildən sonra görüm səni kim gəlib açıb bırakacaq. Düş qabağıma. Düş qabağıma. Bu ne qazet bir daha. Habacı bir Düş verən də. Bu ne kafiyədir sən açdın? Basrat.
Ay Həsrət. Həsrət. Ay dünya, buna bax ha. Həsrət də səsimə cavab vermir ha. Həsrət! Nədir? Yatmısan məhəbbət? Yox, nə yatmısan? Ha. Murad stolun kley töküb başımda yapışdırıb stola. Gözələm mən. Sən öl. Gözəl. Ana dəymə. Sən beynin tökülmüş də ha. Kömək eləyirəm. Nə köküm əzətindən qarşı gətirib saçımı kəsin. Ay dünya, buna bax ha. Məhəbbət saçsız qalacaq ay dünya. Gözlə məhəbbət. Başı tərpətmə gəl. Məhəbbətin saçı getdi. Məhəbbətin saçı getdi. İndi mən vaxtı qoy görüm. Önləri özünüz bilirsiniz ki, finaldır. Mən də biraz həyecanlanıram. Həyecanlanma qadın, narahat olmayı qismət esmes yollayacaq qismətin qadasını alır. Ay, mən yarışmadan qorxmuram Niyə qorxuram ki? İntazı 20 mindən niyə aralar? Nişaran olmayı, rəhmət aşı o 20 min bizim qismətimizdir. Yox, o da bizim qismətimiz. Arzu, gəl. SMS-i sən yolla. Arzu, gəl. Yolla. Qısqan. Hörmətli tamaşaçılarımız, sözün varsa de gəlsin meyxana yarışmasının fonduna qoyulmuş o 20 min manat uğurlanmışdı. Hal-hazırda axtarışlar gedir. Yəni üzürlü səbəbə görə üzr istəyir sizdən. Zaldaşların üstündə də axtarıb tapacağız. 2010-cu və növbəti illərdə həyata keçirilməsi 18100, 18200, 18100, 18400. Beləliklə, indi hamını maraqlandıran daha bir vacib xəbər. 2010-cu ildə Cənubi Afrika Respublikasında keçiriləcək futbol və dünya çempionatında qızıl kubok kimə qismət olacaq? Yəsinə. 18900. Alo? Bu nömrəyə zəng çatmır. Telefon ya söndürülüb, ya da problemi çıxdı. 19500, 19400, 19500. Hanımefendi, niyə? Nə istəyirsən məndən sarsan? Deyirəm, niyə döyürsən ərini? Əcəb eləyirəm. Vəfa. Salam. Götürmə, yenə qazanmaz. Ay bırak. Miyav, necədir sən üçün? Amma qəzəl xan özü itdi bax. Yavaşça bozarma. Nə də? Sənin meyxanada... Gitdən çıxırım ilə bozarma. Dedim sənə də qonağa elə vurarlar, səni görüm nə olasın. Bırak!